Ata sağ ikən bütün əmlakını oğluna verərsə, ata öləndən sonra bacı qardaşından özünə düşən mirasını tələb edə bilərmi? Əsl odur ki, ata övladları arasında ədalətli olmalıdır. Oğlan və ya qız paylarını mirasdan Allah Taala'nın böldüyü miras nisbətinə görə almalıdırlar. Yəni miras onlara bu cür ayrılmalıdır. Ata heç bir övladını digərindən üstün tutaraq ona artıq haqq verə bilməz. Yalnız digər övladlar rahat, səmimi və könüllü olaraq razılıq versələr, digər övladına əlavə pay verə bilər. Lakin bu razılıq da atanın qorxusundan irəli gəlməməlidir. Həmçinin atanın təhdidindən qaynaqlanmamalıdır. Həqiqi olmalıdır razılıq, xeyirxah bir razılıq olmalıdır. Çünki övladlar arasında fərq qoymamaq həmişə ən düzgün və qəlblər üçün ən xoş olan olub. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İttəqullaha və adilu beynə evladikum. Allahdan qorxun və övladlarınız arasında ədalətli olun. Yəni, ata hədiyyədə də haqsızlıq edə bilməz. Çünki bu hədisi nə vaxt deyib sallallahu aleyhi və səlləm? Səhabələrdən biri övladına nəsə bir şey hədiyyə etmək istədiksə öz malından Peyğəmbər sallallahu aleyhi və səlləmi şahid tutmaq istəyib. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm ondan soruşub ki, bunu bütün övladlarına verdinmi? Cavabında xeyr eşidəndə deyib ki, mən buna şahidlik edə bilmərəm. Yəni, ged özünə başqa şahidlik et. Çünki bu haqsızlıqdır, bu zülümdür. Ona görə əgər ata övladları arasında ədalətsizlik edib, hansınasa hədiyyə veribsə və digərlərini məhrum edibsə və alimlər ixtilaf ediblər bu məsələdə, o verdiyi geri qaytarılmalıdırmı, yoxsa yox? Bəziləri deyiblər ki, əgər ata sağdırsa, o hədiyyəni geri qaytarıb, övladları arasında ədalətli bölgü etməlidir. Və bəziləri deyiblər ki, bir halda verə bilər ki, əgər digər övladları varlıdırsa və möhtac deyirlərsə, lakin bir övladı ehtiyac sahibidirsə, hər hansı bir məsələdə mala ehtiyacı varsa evlənmək kimi və ya kasıblığını ata onun aradan qaldırmaq istəyibsə və hədiyyə edibsə və digər övladlar razılıq veriblərsə, bu halda icazəlidir. Yox, əgər ata sağlığında verdiyi hədiyyəni və digərlərini məhrum edib, bir övladının birinə verib, o verdiyi hədiyyəni sağlığında qaytara bilməyibsə, vəfat edibsə, öləndən sonra o hədiyyə geri qaytarılıb, varislər arasında bölüşdürülməlidir, yoxsa yox, bunda da alimlər ixtilaf ediblər. Bəziləri deyib ki, əgər ata hədiyyə edibsə, artıq onun verdiyi övladının mülkünə çevrilir. Onun mülkü sayılır, lakin ata ədalətsiz olduğu üçün günah qazanır. Və bəzi alimlər də deyiblər ki, xeyr, o ədalətsiz bölgü olduğuna görə, digərləri məhrum etdiyinə görə, zülm etdiyinə görə verdiyi hədiyyə geri qaytarılır və varislər arasında miras payına görə verilir. Və doğru olan da inşallah ki, budur.